Artıq bir müddətdir ölkəyə gətirilən qrip peyvəndinin tətbiqinə başlanılıb. Amma insanlarda hələ də sual var. Qrip peyvəndi işə yarayırmı? Peyvəndin yan təsirləri ola bilərmi? Bu suallara aydınlıq gətirmək üçün əməkdaşımız Aytən Fehruz 7 saylı şəhər poliklinikasına yollanıb. İzləyək. 81 yaşlı Front Abbasov poliklinikaya qripə qarşı peyvənd olunmaq üçün gəlib. Təzyiqi yoxlandıqdan sonra isə peyvəndləndi. Qripə qarşı peyvəndlənməyə gəlmiş. Bəli. Çox gözəl şeydir. Keçən il bir arada mən elətdim burada. Elə xat keçdi məndə. Səhiyyə Nazirliyinin ölkəyə gətirdiyi qripə qarşı vaksinin oktyabrın 8-dən regionlar üzrə rayon mərkəzi xəstəxanalarında, Bakı şəhəri üzrə isə ambulator poliklinik xidmət göstərən ilkin səhiyyə müəssisələrində tətbiqinə başlanılıb. Məlumata görə vaksin vurulmuş insan qrip virusuna ya yoluxmur, ya da xəstəliyi yüngül formada keçirir. Ötən ilə nisbətən bu il müraciət edənlərin sayında artım var. Siz ümumiyyətlə qrip tutarkən, yəni ağır keçirsiniz qripi? Əlbəttə, gec xəstələnirəm, xəstələnəndə pis xəstələnirəm. Ona görə yəni qorunuram. Yəni belə gəlirəm, peyvənd vurulur və bunun qarşısını almış oluram. Bu il müraciət edənlərin arasında yaşlılar və xroniki xəstəlikləri olan şəxslər, həmçinin tibb işçiləri üstünlük təşkil edir. Elə çəkiliş apardığımız poliklinikanın həkimi də peyvənd olunurdu. Həkiməm, özüm tibb işçisiyəm və qripdən qorunmaq məqsədi ilə özüm də vaksin olunacam indi. Niyə məhz sol qola vurulur peyvənd? Sol qol çox işdə olmadığı üçün sol qola vururuq. Yəni sağ qol aktiv, yəni hər işi sağ qolla gördüyümüz üçün ona görə sol qola vururuq, həm də ödem olmasın. Bildirildi ki, peyvəndin heç bir əks təsiri yoxdur. Ötən ilə nisbətən bəli, bu ildə artım nisbətən çoxdur. Daha çox da yaşlılar var. Yaşlılar və xroniki xəstəlikləri olan şəxslər. Bəs ağırlaşmalar kimdə ola bilər? Ümumiyyətlə ola bilərmi ağırlaşma? Xeyr, heç bir əks təsiri yoxdur, ağırlaşmalar ola bilməz. Bəs yaxşı, allergik reaksiyası olanlar da yəni bu peyvəndi etdirə bilərlər? Zaten allergik reaksiyası olan xəstələri bəli, biz müşahidə edirik o xəstələri, biz onları peyvənd etmirik. Hər kəs üçün uyğun olan qrip əleyhinə peyvəndlənmə zamanı da diqqət edilməli məqamlar var. Biz arterial təzyiqin yüksəlməsinə baxırıq, temperatur hərarətin yüksək olmasına baxırıq, zökəm əlamətləri varsa, kataral əlamətlər varsa, xeyr, biz bu əks halda vurulmuruq peyvənd. Elə mən də qarşıda bizi gözləyən uzun qışı nəzərə alaraq qripə qarşı peyvəndlənirəm. Beləliklə 2 həftədən sonra orqanizmimdə 1 il qripə qarşı immunitet yaranacaq. Peyvənd olunduqdan sonra 3 gün ərzində həmin hissənin su ilə təması qadağandır. Aytən Fehruz Cabbar Qaryağdıoğlu, Xəzər xəbər.